Bəzən belə də olur, 90 dəqiqəlik bir oyundan o qədər zövq alırsan, o qədər o oyunu yaşayırsan, orada sənə o qədər gözəl, ümidverici məqamlar olur ki, nəticə və turnir cədvəlini unudursan, məncə Turan Tovuz azarkeşləri Qarabağla oyundan sonra bax bu hissləri keçirir. Komanda əla futbol, inamlı çıxış, bir növ güc göstərisi ilə məğlub oldu Qarabağa. İndi bu oyundan danışacağıq. Hər vaxtınız xeyir. Bugün Turan Tovuz söhbətlərində mən tək olacağam və sizə oyunla bağlı, ümumiyyətlə bu ərəfədə komandada baş verənlərlə bağlı fikirlərimi çatdıracağım. Turan Tovuz Qarabağla qarşılaşırdı. Burada ev sahibi sayılırdı Azərsunda Tovuzlular. Elə yeri gəlmişkən kaş bu oyun Tovuzda olar dedi yəqin ki azarkeşlərin çoxsa. Əgər oyun Tovuzda olsaydı böyük ehtimal nəticə fərqli olacaqdı. Böyük ehtimal daha möhtəşəm, daha fərqli atmosfer görəcəkdik. Çünki Tovuzlular, Tovuz klubu məhz Qarabağı evində lider kimi qəbul edəcəkdi və onunla liderlik mübarizəsinə çıxacaqdı. Buna qədər Qarabağla oyunların necə maraqlı, necə xüsusi alındığını görmüşdük. Lider kimi əgər bu baş versəydi, yəqin ki daha fərqli, daha həyəcanlı, ölkə futbolu adına daha bir böyük belə hadisənin şahidi olacaqdıq. Turan Tovuz Qarabağı qəbul edirdi Azərsun Arenada. Komanda oyundan qabaq komanda ilə bağlı, xüsusilə rəqiblə bağlı düşüncələr çox idi. Bir çox versiyalara görə komanda Qarabağ Atletiklə oyundakı Çempionlar Liqasında oynayacaq heyəti yoxlayacaqdı. Başqa bir versiyalara görə millidən qayıdan futbolçular yorğun idi və bütün bunların fonunda Qurban Qurbanovun rotasiyaları maraqla gözlənilirdi və ən əsası biz indi Turan Tovuz tərəfdən məsələyə baxdığımızı nəzərə alsaq, bütün bunların fonunda, bütün bunlardan Turan Tovuzun necə yararlanacağını və bu məsələlərin Turan Tovuz tərəfinin lehinə olacağını düşünürdük. Əslində Turan Tovuz da bax buna qədər bu işin öhdəsindən layiqincə gəlirdi. Mövsümdə xal etkiləri olsa da onlar da təsadüfi idi və orta səviyyəli, aşağı səviyyəli rəqiblərlə müqayisədə daha inamlı, daha üst səviyyə performans göstərirdi və sanki Qarabağla oyunda bax bu performansını tamamladı. Yəni o pillə-pillə, addım-addım olan inkişafının təsadüfi olmadığını göstərdi. Komanda həqiqətən də artırır, həqiqətən də sistemə oturur və nə istədiyini, nə etdiyini bilir. Bax bunu biz Qarabağla oyunda gördük. Tamamilə fərqli birinci hissə. Ümumi oyunu götürsək isə bir 60-70 dəqiqə inamlı mübarizə, çempion adına, lider adına layiq mübarizə verdi və biz artıq diqqət edirsinizsə, hiss edirsinizsə, bu oyunda daxil olmaqla son oyunlarda Turan Tovuzun Avrokuboklar iddiası olan, inamlı çıxış etməyə çalışan, əlində az imkanlarla nəsə daha yaxşısını bacarmaq istəyən bir komanda olduğunu yox, birbaşa liderlik mübarizəsində olan komanda olduğunu gördük. Və ən əsası bu oyun bizə göstərdi ki, Turan Tovuz bugün Qarabağa qarşı bu futbolu sərgiləyirsə, növbəti turlarda çox rahatlıqla bütün oyunlara, bütün rəqiblərlə oyunlara 3 xal gözü ilə baxacaq deyə danışa bilərik. Hakimlik məsələsi də oyuna damğa vurmuşdu. İndi bir-bir baxıram qeydlərimə, bir-bir toxunacağımız məsələlər var. Oyuna hakimliyin əfsus ki damğası var idi deyə bilərik. Hər nə qədər Turan Tovuz penalti qərarına sevinsə də ondan qabaqki epizodda qırmızı vərəq olsaydı vəziyyət dəyişəcəkdi. Son ümid folu futbolda məşhurdur. Bir çoxlarımızın bildiyi, hamımızın bildiyi o şablona uymadı hakim, belə deyək. Yəqin ki incələnəcək epizod və bu buraxılış da oyundan dərhal sonra bitdiyi andan başlamışıq çəkməyə, amma bir neçə gün ərzində biz də araşdıracağıq, lap hakim mövqeyi də alıb, bax bu platformamızda yayımlayacağıq. Burada hansı əsaslarla, nəyə görə hakim son ümid folu kimi epizodu qiymətləndirmədi və qırmızı vərəqəni göstərmədi? Əgər o olsaydı, təbii ki, tamam başqa məcrada hadisələr davam eləyəcəkdi. Əslində, Turan Tovuzun bu görüşdə də ən böyük silahı, ən böyük gücü müdafiəsi idi və biz düşünürdük ki, komanda etibarlı müdafiə olunacaq. İlk dəqiqələrdən də bu görünürdü. Ümumiyyətlə, Qarabağ öz oyun üslubundan qopurdu, həmlə eləyə bilmirdi, yaxınlaşa bilmirdi cərimə meydançasına. Əvəzində, oyunun əvvəlində 2-3 real qol vəziyyətini Turan Tovuz qaçırtdı. Elə startdaca Serrano'nun fantastik pası deyərdim ona. Mən o fantastik ötürmə sonrası Santosun ayağı çatmadı topa. Sonrakı epizodlarda rəqibin şansı yanında oldu və ikinci hissədə
müəyyən qırılma, qopma anları oldu. Bir neçə dəqiqəlik periodlar oldu ki, bax orada Turan Tobuz matçı əldən verdi. Biraz daha dözsəydi, nəinki bərabərlik, yəqin siz də o düşüncədəsiz. Hətta qələbə də gələ bilərdi. 3 xal qazanacağı oyunu xalsız bitirdi komanda. Fərdi səhvlər, biraz keyfiyyət, biraz çatdırmamaq, biraz daha artırmağına ehtiyac var sanki Tobuz klubunun və hər iki qolda diqqət yetirdisə, cinahlardan qurulan hücumlar sonrasında, eyni cinahdan olan hücumlar sonrasında vuruldu. İlk epizodda, ilk qolda sanki heç bənzəmirdi qol epizoduna və Turan Tobuz çox nadir hallarda bax belə epizodlardan qol buraxır cinahdan. Gözlənilməyən anda cərimə meydançasına ötürmə, orada birə-birdə Nəriman Axundzadənin Turan Tobuzun müdafiəçisini üstələməsi və bir toxunuş, təsadüfü biraz daha hesablanmamış deyə bilmərik olan toxunuş fonunda Baklov da çarəsiz qaldı. İkinci qolda da eyni epizodu idi. Orada cinah ötürməsini verən futbolçu diqqət etdinizsə, daha kəsərli, daha dəqiq idi. Yəni o qədər ideal, o qədər uğurlu ötürmə idi ki, artıq orada Zubirin yanındakı müdafiəçini də qınamaq olmur. Çox dəqiq, çox ayağa hesablanmış ötürmə idi və ikinci qoldan sonra vəziyyət artıq dəyişdi. Komanda istər-istəməz inamını itirdi. Buna baxmayaraq yenə də qol imkanları oldu və o imkanlar əfsus ki, qaçdı. Bugün bu oyun olduqca rahatlatdı, belə deyək, Turan Tobuz azarkeşlərini. Ümumiyyətlə, Turan haqqında müsbət fikirdə olan mütəxəssislər də məncə bu oyundan sonra öz fikirlərində, düşüncələrində daha əmin, daha iddialı olacaqlar və biz gördük ki, komanda möhkəmdir, komanda inamlıdır, bütün mövqelərdə hər oyundan oyunu artırır. Çoxdandır biz mövsüm başlayandan bəri qapıcı Baklovu müxtəlif formalarda görsək də, komandanın yükləndiyi, çətinliklə üz-üzə qaldığı epizodlar az olurdu və son iki oyunda biz gördük, Baklov Sumqayıtla oyunda penalti qurtardısa, Qarabağlı oyunda bir neçə kritik qurtarışla komandaya inam verməyə çalışdı, amma bunlar əfsus ki, Turan Tobuz adına əfsus ki, yetərli olmadı. Doğrudur, biraz orada qollarda qınamaq olar, ikinci qolda sanki çox qapıdaydı. Ayrı-ayrı mövqelər üzrə biz danışa bilərik. Müdafiə möhkəm görünür, sağlam görünür, artıran görünür və yavaş-yavaş hələ heyətə biraz daha xüsusilə cinahların uyğunlaşması sanki lazımdır. Orta xəttdə kifayət qədər yaradıcı, kreativ və belə deyək, möhkəm, yenə də nə qədər şablon olsa da bir orta var və Maestro Serrano iş başındadır. Digər adlar yaxşı görünür. Ən əsası ortada biz oyunun gedişində də gördük. Ötən mövsüm Turan Tobuzun çox ciddi əziyyət çəkdiyi, bəlkə də Avrokuboklara vəsiqə qazanmamasının səbəbi olan bir məqam var idi. Heyət kasadlığı, ehtiyat heyətin azlığı və zədə epidemiyası fonunda komandanın uğursuzluğu. Bu mövsüm sanki bu problemi düşünüb klub rəhbərliyi və heyət bolluğu var. Həm orta, həm müdafiə, həm hücumda. Hətta bir neçə mövqedə rəqabət var və düşünmək olar ki, artıq komanda bu cür mövsümün sonlarına doğru heyət kasadlığından, heyət bolluğuna, rotasiyalara ehtiyac olduqca komanda öz işini rahat görəcək. Çünki alternativlər də pis futbolçular deyil, əslində elə əsas heyət üzvləri qədər keyfiyyətli futbolçular da oyunda dəyişikliklər də bizə bunu göstərdi müəyyən mənada. Hücumla bağlı artıq Santos belə görünür ki, Jorelem Santos Qurban Berdiyevin əvəz edilməzinə çevrilir. Hərçənd biz onun formada olmadığını düşünürdük. Bir neçə oyun ilk buraxdığı, ilk heyətdə yer aldığı oyunlarda inamlı görünmürdü, möhkəm görünmürdü. Nəinki möhkəm, ümumiyyətlə belə hazır görünmürdü, amma artıran templə davam edir və Souza ilə maraqlı bir tandemə çevrilə bilərlər. Vadji isə zaman gözləyir, zamanı gözləyir. Vadjinin zamana, vaxta ehtiyacı var. Heyətdən danışmışkən biz heyətlə bağlı bir çox məsələləri danışırıq. Yaddan çıxartdığımız, uzun müddətdir toxunmadığımız və sizin də bizdən soruşduğunuz məqamlardan biri Tavares adı ilə bağlıdır. Türkiyə toplanışında komanda qoşulduqdan sonra zədələnib və onun zədəsi çox ciddidir. Ən azı yanvara qədər oynamayacaq. Bu da taleyin qisməti Turan Tobuz adına belə deyək. Komandanın liderlik mübarizəsi və ikinci yerdə möhkəmlənmə istəyi bu mövsüm
bu qarşıdakı turlarda sanki davam eləyəcək. Onlar əvvəlcə səfərdə Karvanla oynayacaqlar. Çempionatın outsiderlərindən biridir və sanki Turan Tovuz bu komandanı çox rahatlıqla məğlub edə bilər. Necə ki, Sumqayıt və Kəpəzi məğlub etdi. Bax, Qarabağa qarşı bu futbolu sərgiləyən Turan Tovuz sanki Karvanı da rahatlıqla məğlub edə bilər. Sonra isə Tovuz şəhər stadionunda möhtəşəm bir oyun olacaq. Şamaxı ilə qarşılaşacaqlar və Tovuzda stadionun ot örtüyünün təmirindən sonra ilk oyundu. Möhtəşəm bayram atmosferli bir oyun olacaq və bu iki oyuna 6 xal çıxartmaqla mübarizəsini davam etdirə bilər. Liderlik mübarizəsində daha da inamlı görünə bilər. Bundan başqa Avrokuboklara vəsiqə məsələsi komandanı 4-cü yerdə olan Zirə ilə 2 xal ayırır. Hələlik bu cür xalları müqayisə eləmək o qədər də rahat deyil. Çünki hər tur xal fərqi azdır və çox tezdir bu barədə danışmaq. Amma düşünürəm və baxdıqca görürük ki, komanda ikinci pillədə möhkəm qala bilər məğlubiyyətə baxmayaraq. Çünki Araz Naxçıvan ağır Neftçi səfərində olacaq bu tur. Zirə isə Sabahla qarşılaşacaq və onların hər ikisinin də 3 xal qazanmaq ehtimalı azdır, çox da real deyil, belə deyək. Bugün biz Turan Tovuzdan danışırdıq. Növbəti buraxılışlarımızı ümumiyyətlə kanalımızı izləyin. Yaxın günlərdə, ən yaxın vaxtlarda biz sizinlə klubun futbolçuları, eyni zamanda Turan və Turandan maraqlı olan şəxslərlə müsahibələr, podkastlar, söhbətlər, debatlar da təqdim eləyəcəyik. Bugünlük bu qədər, hələlik.